I've done a lot, y'all. Bu insanlar deyir ki, Allah duaları eşidir. Bu yürüyüş isə ədalət duasıdır. Onlar irqçilik, antisemitizm və diskriminasiya son qoyulması üçün dua edir. Bu təkcə qara dərlərin məsələsi deyil. Bu həm yahudilərin, həm də bizim hamımızın məsələsidir. Çünki hər birimizdə bu qrup insanların hədəf aldığı nə isə var. Bu qrup deyərək, Lynch 2 həftə öncə Virginia ştatının Charlottesville şəhərində ölümlə nəticələnən insidentə istinad edib. Orada bir qrup ağdərli sülhümasiz və digər radikallar 2 günlük nümayiş keçirib. Onlar açıq şəkildə nifrət dolu mesajla səsləndirib. Bir supremasist nümayişçi isə maşını supremasistlərə qarşı etiraz edən digər nümayişçilərin üzərinə sürüb. Nəticədə bir qadın ölüb, 19 nəfər isə yaralanıb. O zamandan bəri bir çoxları ölkənin geri getdiyini və artıq təhlükəli dərəcədə bölündüyünü deyir. Rahibə Joan Hilton doktorluq dissertasiyasını ibadət xidmətlərində sosial ədalətin təbliğinin vacibliyi ilə bağlı yazıb. O deyir ki, bunu dini liderlər öyrətməlidirlər. İnsanlar yatıb. Onlar düşünür ki, biz irqin olmadığı bir cəmiyyətdə yaşayırıq. Amma bu belə deyil. İrqçilik üstü örtülmüşdü. Amma bu prezidentlə yenidən açıldı. But now with this new president, they've come back up. Mən onun gündəminin nə olduğunu bilmirəm, amma bu gündəm ədaləti təbliğ etmir. Yürüyüş yolunun üzərində onlar Pensilvaniya avenyusunda yerləşən Trump beynəlxalq otelində dayanıb dua edir. Onların bir çoxu daha öncədən, 1960-cı illərin əvvəlində bu yolda yürüyüş keçirib. İndi isə onlar yenidən növbət nəsillə birlikdə yürüyüş edir. Yürüyüş ABŞ Ədliyyə Nazirliyinin önündə başa çatıb. Trump administrasiyası yürüyüşlə bağlı heç bir şərh verməyib. Lakin Charlottesville-də baş verən zorakılıqlardan sonra baş prokuror Jeff Sessions prezidentlə eyni düşüncələrə sahib olduğunu demişdi. İrqçilik, ağdərli supremasistlər qəbul edilməzdir. Amma bu nümayişçilər üçün onun bu sözləri yetərli deyil.